Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu maddə kütləsinin saxlanması qanunudur. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Maddə kütləsinin saxlanması qanununu izah edərkən ilk öncə kimyəvi reaksiyanın anlayışını qısa şəkildə yadımıza salaq. Biz öncəki videolarda da qeyd etmişdik ki, hər hansı bir kimyəvi reaksiyaya bir-bişinti məhsulunun hazırlanması prosesi kimi baxa bilərik. Əslində bizim yazdığımız kimyəvi reaksiyalar e, müəyyən mənada reseptlərdir. Sadəcə biz həmin reseptləri alışılmış qaydalarda yox, bir qədər fərqli şəkildə yazırıq. Bunu əyanlaştırmaq e üçün mən e, piroqun hazırlanma reseptini kimyəvi reaksiyaya bənzətdim və onu bu şəkildə yazdım. Burada gördüyünüz kimi, hər hansı bir piroğu hazırlamaq üçün süd, yumurta, un, şəkəri qarışdırmaq və vəsindən sonrası məlumdur ki, o qarışığı o şəkildə qoyduğunuz zaman piroq əmələ gəlmir. Və deməli reaksiyanın getmə şəraitini də mütləq şəkildə verməlisiniz. Məsəl üçün hansı sobada, hansı temperaturda, hansı müddətdə gözləmək lazımdır ki, sizin götürdüyünüz maddələrin qarışığından piroq əmələ gəlsin. Və aidim məsəl ki, piroq əmələ gələrkən burada müəyyən qədər də su buxarı ayrılır. Deməli biz əgər piroqun əmələ gəlmə prosesini bir kimyəvi reaksiya kimi nəzərdən keçiriksə, bu zaman reaksiyada iştirak edən süd, yumurta, un və şəkərə reaksiyaya daxil olan maddələr və ya reagentlər, reaksiyadan alınmış piroq və su buxarına isə məhsullar deyə bilərik. Bizim kimyəvi reaksiyalarımızda əslində bu şəkildə yazılmış reseptlərdir. Sadəcə bizim reseptlərimizdə maddələrin adları yox, onların kimyəvi şahirləri yazılır. Məsəl üçün siz öyrənmişdiniz ki, hər hansı bir kimyəvi elementi və ya hər hansı bir kimyəvi birləşməni formula ilə ifadə etmək mümkündür. Və deməli biz də daha çox yer tutmasın və hamı tərəfindən anlaşılan olsun, müxtəlif dillərdə eyni üzür başa düşülsün deyə maddələrin adlarından yox, onların işarələrlərinə istifadə edirik. Və qalan bütün proses əslində pirok hazırlama prosesi ilə oxşardır. Məsəl üçün bildiyiniz kimi, əgər biz kömürlə oksigeni bir yerdə yığsaq və qarışığı qızdırmasaq, bu zaman karbon qazı əmələ gəlməyəcək. Və deməli burada karbon qazının əmələ gəlməsi üçün proses e, müəyyən temperaturda baş verməlidir və həmin temperaturu biz T şəklində reaksiyanı göstərən oxun üzərində qeyd etmişik. Eyni şəkildə aşağıda biz NO-nun əmələ gəlməsi prosesində reaksiyanın baş vermə temperaturunu rəqəmlə göstərmişik. Və aşağıda isə reaksiya işıq şüası iştirakında gedir deyə burada h nu, yəni işıq şüası qeyd olunub. Ammoniakın alınma reaksiyasında həm temperatur, həm təzyiq, həm də katalizatordan istifadə olunur. Bəzən reaksiyalarda katalizator ümumi şəkildə yox, formula ilə göstərilir. Yəni hər hansı bir reaksiyanı hansı maddənin kataliz etdiyi haqqında məlumat oxun üzərində verilir. Deməli, burada aydın olur ki, bizim piroq misalında olduğu kimi, burada da reaksiyaya daxil olan maddələr oxun əvvəlində, reaksiyanın məhsulları oxun sonrasında yerləşir. Və reaksiyanın hansı şəraitdə və hansı qaydalarla baş verəcəyi isə oxun üzərində qeyd olunur. Deməli kimya bir reaksiya, əslində qeyri-adi şubda yazılmış reseptdir. Və biz kimyacılar həmin reseptlərə baxaraq, necə ki mətbəxdə analarımız müəyyən bir prosedurlara aparıb şirniyyat məhsulları və ya yeməklər hazırlayır, biz də laboratoriyada bu şəkildə reseptlərə baxaraq müəyyən bir reaksiyalara aparır və müəyyən bir məhsullar əldə edirik. İndi isə gəlin maddə kütləsinin saxlanması qanunu ilə tanış olaq. Qanunu daha ahyani şəkildə başa düşməyiniz üçün belə bir misaldan istifadə edək. Desə verilidək ki, siz evdən 100 manat məbləğində vəsait götürürsüz, banka gedirsiniz və bankdan da 100 manat məbləğində əlavə vəsait əldə edirsiniz və 200 manatla alış-verişə və kommunal xərclərin ödənilməsinə yönəlirsiniz. Burada biz kommunal xərclərə 50 manat, alış-verişə 125 manat xərclədikdən sonra evə gələndə üstümüzdə 25 manat pul qaldığını görürük. Və buradan aydın olur ki, bizim evdən götürdüyümüz və bankdan aldığımız ə pulların, yəni vəsaitlərin cəmi bizim ümumi sərf etdiyimiz və əlimizdə qalan vəsaitlərin cəminə bərabərdir. Yəni 100 + 100 bərabərdir, 50 + 125 + 100 + 25. Və buradan aydın olur ki, biz evdən nə qədər pul götürmüşdükcə, yəni alış-verişə nə qədər vəsaitlə başlamışıqsa, alış-verişin sonunda da ondan artıq vəsait xərciyə bilmərik. Və bizim xərzdəyimiz və əlimizdə qalan vəsaitin cəmi götürdüyümüz vəsaitdən daha çox ola bilməz. Kimyəvi reaksiyalarda da buna bənzər bir qayda, bir qanun, bir qanunla uyğunluq mövcuddur. Hər hansı bir kimyəvi reaksiya gedərkən karbon istegel oksigen misal üçün CO2-nin əmələ gəlmə reaksiyasını burada görürsüz. Keçən videolarımızdan da bildiyiniz kimi, hər zaman reaksiya tənliyindəki əmsallar molların sayını ifadə edir. Və deməli mən burada molları göstərsəm Karbon gazının əmələ gəlməsi prosesində karbonun əmsalı 1 olduğu üçün onu 1 mol, oksigenin əmsalı 1 olduğu üçün onu 1 mol, karbon gazının əmsalı 1 olduğu üçün onu da 1 mol qəbul edə bilərəm. Moldan qrama keçmək haqqında biz sizə kütlə ilə bağlı hesablamalar videosunda ətraflı məlumat vermişdik. Əgər moldan kütləyə keçməklə bağlı probleminiz varsa, həmin videonu mütləq şəkildə izləməyinizi tövsiyə edirik. Həmin videodan da bildiyiniz kimi Mollları qramlara çevirmək üçün onların molar kütlələrindən, yəni maddələrin molar kütlələrindən istifadə edirik və bu qanunluluğa əsasən bura da 12 qram karbon, 32 qram oksigen olur. 12 qram karbonu 32 qram oksigenlə reaksiya daxil olduğu zaman biz bunları topluyuruq, 12 ilə 32-ni topluyuruq və nəticədə 44 qram karbon qazı alınır. Yəni bizim yuxarıdakı misalda olan analogiyaya oxşar olaraq Reaksiya daxil olmuş maddələrin kütlələrinin cəmi, yəni 12 + 32-nin cəmi, reaksiyadan alınan maddənin kütləsinə, yəni 44-ə bərabər olur. Yəni biz deyə bilərik ki, maddə və ya materia itmir, o sadəcə bir formadan başqa bir formaya keçir. İndi isə gəlin reaksiya tənliklərinin əmsallaşdırılması və əmsallaşdırma prosesinin mahiyyətini bu qanun misalındə yenəliklə yəni, dərk eləyək. Təsəvvür edək ki, belə bir reaksiya var: Hidrogen + Oksigen və alınır su. Reaksiya tənliyəmsaallaşdırılmamışdır. Bu zaman maddə kütləsinin saxlanması qanununu tətbiq etsək, əmsallar 1 mol, 1 mol və 1 mol qəbul edirlər və burada 1 mol hidrogen 2 qram edir, 1 mol oksigenimiz 32 qram, 1 mol su isə 18 qram edir. Və buradan gördüyünüz kimi, 2 + 32-nin cəmi, yəni 34, 18-ə bərabər deyil. Yəni maddə kütləsinin saxlanması qanunu doğru deyil. Əgər həmin reaksiyanı əmsallaşdırıb eyni prosesi tətbiq etsək, bu zaman 2 mol, 1 mol və 2 mol uyğun olaraq əldə olunur və 2 mol hidrogen artıq 2 qram deyil, 4 qrama uyğun gəlir. 1 mol oksigen isə 32 qrama uyğun gəlir və bunların cəmi, aydın məsələdir ki, 2 * 18-ə, yəni 36-ya bərabər olur. Və deməli, maddə kütləsinin saxlanması qanunu özünü doğruldur. Buradan da aydın olur ki, Əgər reaksiya tənliyimiz əmsallaşdırılmayıbsa, maddə kütləsinin saxlanması qanunu izrə həmin reaksiya doğru deyil və reaksiyanın yazılışında səhv var və həmin reaksiya izrə aparacağınız bütün hesablamalar sizə səhv nəticə verəcək. Ona görə də qeyd edək ki, reaksiya tənlikləri bir mənalı şəkildə əmsallaşdırılmalıdır və yalnız reaksiya tənliklərini əmsallaşdırdıqdan sonra onlar üzərində hər hansı hesablamə əməliyyatları apara bilərsiniz. Və qeyd eləyək ki, reaksiya tənliyi nəmsallaşdırılması ilə bağlı bizim cəbri üsulumuz var. Cəbri üsul haqqında video çarxı izləyərək reaksiya tənliklərinin necə qısa zamanda həmsallaşdırılmasını öyrənə bilərsiniz. Reaksiya tənliyi üzərində hesablamalara isə bu videoda baxılmır. Onunla bağlı bizim ayrı bir video çarxımız var. Kimyəvi tənliklər üzərində hesablamalar, kimyadan məsələ həll adında. Həmin video çarxın içərisində bütövlükdə kimyavi reaksiyalar üzərində hesablamaları necə aparmaq lazımdı, bu barədə məlumat verilmişdir. İndi isə gəlin maddə kütləsinin saxlanması qanununun ilk real tətbiqinə baxaq, miqdarını məlum olan maddənin tapılmasına. Yenidə alış-veriş misalından gələk və orada biz qeyd etmişdik ki, biz ilkin olaraq 100 %= 200 azn məbləğində məbləğlə vəsaitlə alış-verişimizə başlamışıq və eyni ssenari üzrə təsəvvür edin ki, biz evə qaydanda cibimizdə nə qədər pul olduğunu bilmirik və hesablamamışıq ki, üstümüzdə nə qədər pulla evə qaydırıq. Bura da aydın məsələdir ki, 100 + 100, yəni 200 = 50 + 125 + x tənliyini həll edərək, evə nə, nə qədər vəsaitlə qayıtdığınızı asanlıqla tapa bilərsiniz. Maddə kütləsinin saxlanması qanunu da bənzər məntiq üzərində, reaksiyaya daxil olan komponentlərin birinin kütləsini çox rahatlıqla hesablaya bilir. Məsəl üçün təsəvvür edək ki, yenə də karbon üsləg oksigen və CO2 reaksiyası baş verir və bu reaksiyada 12 qram karbon, müəyyən miqdarda oksigenlə reaksiyaya girir və siz onun nə qədər olduğunu bilmirsiniz. Amma reaksiyadan alınan karbon qazının 44 qram olduğunu bilirsiz. Bu zaman 12 + x = 44 tənliyindən x-ın qiymətini 32-yə ala bilərsiniz. Və bu maddə kütləsinin saxlanması qanununun təməl mahiyyətidir. Maddə kütləsinin saxlanması qanununu tətbiq edərək apardığınız hesablamalar Mass buna əsaslanır. Yəni hər hansı bir komponent məlum deyil, onu x ilə işarə edirik. Digər komponentlərin kütlələrini bilirik və müəyyən olunur ki, reaksiyanın sağ və sol tərəflərindəki kütlələr bir-birinə bərabər olmalıdır və beləcə biz həmin onam məlum olan x-i tapmış oluruq. İndi isə gəlin maddə kütləsinin saxlanması qanununun tətbiq olunduğu bəzi məsələ və tapşırıqlara baxaq. İlkincə belə bir məsələni nəzərdən keçirək. Məsələnin şərtinə görə 32 qram çükür 32 qram oksigenlə tam reaksiya daxil olur. Neçə qram kükürt qazının alındığı soruşulur. Reaksiya tənliyini yazdığımız zaman kükürt ilə oksigen alınır SO2 və bu reaksiyada biz bilirik ki 32 qram kükürt, 32 qram oksigenlə reaksiya daxil olur. Lakin nə qədər SO2 alındığını bilmirik. Onu x ilə işarə edirik. Bildiyiniz kimi reaksiya daxil olan maddələrin kütlələrinin cəmi, yəni kükürt və oksigenin qramla kütlələrinin cəmi, reaksiyadan alınan maddənin, yəni SO2-nin kütləsinə bərabər olmalıdır. Və bu zaman 32 * 32 = cavabımız 64 eləyir. Deməli, bizim axtardığımız qiymət 64 qramı imiş. Və digər bir məsələmizdə isə 1 mol azotun 67.2 litr hidrogenlə tam reaksiyasından neçə qram amoniak alınması soruşulur. Bildiyiniz kimi, 1 mol azot 28 qramdır və burada 1 mol hidrogen 22.4 litrdir. Bizim 67.2 litr hidrogenimiz varsa, bunun neçə mola uyğun gəldiyini hesablayaq. Əsəmamon əhcəsində məyen olunur ki, hidrogenin mol miqdarı 3 moldur. Ondan sonra hidrogenin molar kütləsi 2 qram/mol olduğundan, 1 mol hidrogen 2 qram gəlir. Bizim 3 mol hidrogenimiz var və bu da bizdə 6 qram edir. Fikir verdinizsə biz molla və litrla verilmiş qiymətləri qramla ifadə etdik. Çünki maddə kütləsinin saxlanması qanunu mass kütlələrlə işləyən bir qanunundur. Əgər sizə məsələ şərtində mollar, litrlər və ya hissəciy sayları verilibsə, məsləhətdir ki, həmin miqdarları mollarla e, deyil də məs kütlələrlə, yəni qramlarla ifadə edin. Çünki qanun maddə kütləsinin saxlanması qanunudur və kütlələrlə işləmək sizin işinizi xeyir dərəcədə asanlaşdıracaq. Bundan sonra reaksiya tənliyini yazaq və yenə də yada salaq ki, əmsallar mol miqdarlarının sayını ifadə edir, yəni bu reaksiya tənliyində 1 mol azot 3 mol hidrogen iştirak edir və 2 mol amoniak əmələ gəlir. Və buna görə də biz 28 qram azotun altına 3 * 2, yəni 6 qram hidrogenin altına yaza bilərik. Amoniakın isə nə qədər alındığını bilmirik. 2 amoniak alınır, 2 mol amoniak alınır və onun nə qədər olduğunu bilmədiyimiz üçün ora x yazırıq. Burada şagirdlərimiz ən məşhur səhflərindən birinə eləyirlər. Əmsalı buradan əzralar. Burda həmsal nəzərə almaq lazım deyil çünki bu ümumi bir kütlədir. Yəni nə qədər amoniak alınıbsa, bu amoniakın qramla kütləsi onun həmsalından asılı olmayaraq reaksiya daxil olan maddələr tərəfindən müəyyən edilir. Yəni reaksiya 28 qram azot və 6 qram hidrogen daxil olubsa, amoniakın burdakı həmsalından asılı olmadan burda alınan qiymət bu iki qiymətin cəmi ilə bərabər olacaq. Biz də 28 z 6-nı topluyuruq və cavab 34 eləyir. Deməli həmin reaksiyamızda alınan amoniakın qramla kütləsi 34 qram olmalıdır. Sonda videonu bitirmədən öncə şagirdlərimizin ən çox səhv etdikləri bir məsələni də diqqətinizə çatdırım. Bəzən şagirdlər düşünürlər ki, bu reaksiyada 28 + 6 + 34 qram maddə iştirak edib. Əslində isə belə deyil. Siz bilirsiniz ki, piroqun hazırlanma misalında da piroqun komponentləri varsa piroq yoxdur. Və piroq hazırdırsa, deməli piroqun komponentləri yoxdur. Və siz bilirsiz ki, əgər siz A nöqtəsindəsinizsə, siz B nöqtəsində deyilsiniz. Əgər siz B nöqtəsinə getdinizsə, artıq A nöqtəsində deyilsiniz. Buna görə də, əgər bizim amonyakımız reaksiyadan əldə olunubsa və proses tam başa çatıbsa, deməli qabın içində azot və hidrogenin qalmadığını hesab etmək olar. Təbii ki, burada qalan miqdarlar olur və bu artıq indi yox, 8-ci sinifdə kimyavi tarazlıq mövzusunda öyrənilir, amma hələlik isə başa düşmək faydalıdır ki, reaksiya məhsulları ilə Reagentlərin kütlələrinin cəminin qabda olduğunu düşünmək səhvdir. Yəni qabda ya reaksiya məhsulu var, ya da reagentlər var. 7-ci sinif kimyası üçün bunu düşünmək sizin bir çox problemlərinizi ortadan qaldıracaq. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Videomuzu bəyənməyi, ehtiyac olarsa dostlarınızla paylaşmaq unutmayın. Videonun aşağı hissəsində quizimiz var. Kuiza daxil olun, işləyin. Nəticəniz 80%-dən aşağıdırsa, daxil olub videomuzu bir daha izləyin. Rəy bölməsi açıqdır və ixtiyarınızdadır. Video ilə bağlı təkliflərinizi, nöqsanlarımızı və növbəti videolarımızın mövzularını rəy bölməsində qeyd eləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.